Salam, Sığorta Talk'da bu dəfəki mövzumuz arayışlardır. Xoş gördük Arzu xanım. Xoş gördük. İcbari tibbi sığorta ilə qarşılanan arayışlar hansılardır? Arayış almaq məqsədi ilə 18 yaşına qədər uşaqların sağlamlığın cari müayinəsi, arayış almaq məqsədi ilə hərbi xidmətə çağırışçıların cari müayinəsi, xüsusi inzibati məqsədlərlə digər müayinələr, övladlığa götürülmə və himayədar ailə, xüsusi məhsələrdə yaşayan şəxslərin cari müayinəsi, məntəqə tipli cəza çəkmə məntəqələrində yaşayan şəxslərin müayinəsi. Hansı arayışları vətəndaşlar öz vəsaiti hesabına əldə etməlidirlər? Sürücülük vəsiqəsi almaq üçün tibbi arayış, sağlamlıq haqqında arayış 18 yaşdan yuxarı şəxslərə və digər tibbi arayışlar. Suallarımızı cavablandırdığınıza görə çox sağ olun. Növbəti sığorta talkda hansı mövzunu görmək istəyirsən, şərh bölməsinə qeyd et.